Artur Matınalı Alekseviç buğda sortu olan sahə deyə keçən il yani köhnə yoncalığı şumluyu əkmişəm noyabr ayının 6-sında əkində yenə 150 kq ammofosdan istifadə eləmişəm aprel ayına kimi bir dəfə də suvarmamışam aprel ayının 10-unda suvarmışam bu sahə susuzluqdan çox əziyyət çəkib yenə bu məhsulu əmələ gətirmişəm min şükür herbisitdən alaqotlarına qarşı herbisitdən istifadə eləmişəm vələmrə qarşı dar yarpaqları alaqotlarına qarşı istifadə eləmişəm kökdən kənar yemləmə 20-20-20 əlavə eləmişəm hektara 2 kilogramla. Hələ ki belədir. Görək inşallah. Çox güman ki iyun ayının 25-dən sonra bu sahədə biçilər. Görüm necə olacaq. Allahın köməkliyi yenə. Bax belə Laçın müəllim. Sağ ol, çox sağ ol. Deməli bu mənim Murov 2 buğda sortumdur. Laçın müəllim dediyim kimi hektara 250 kg çəpin səpmişəm. Aprel ayının 9-u 10-u bir dəfə mexaniki SMP ilə suvarmışam. Sudalan yerlər müəyyən səhv düz olmadığına suvarılandan sonra külək dolu oldu. O yerə müəyyən yerlər yatıb. O götürəcək kombay Allah qoysa. Ümumi mənzərə belədir. Murov 2 buğda sortunda. Bəli, o ki, ümumi mənzərəm belədir.